Bugündən Zaqatala rayonundan olan sahibkarlar və biznesə başlamaq istəyənlər dəstək və xidmətlər üçün KOB dostuna müraciət edə bilərlər. Artıq fəaliyyətə başlayan Zaqatala KOB dostu Şəki Zaqatala İqtisadi rayonu üzrə sadəcə üçüncüdür. Ümumilikdə isə hazırda KOB dostu şəbəkəsi ölkənin 28 şəhər və rayonunu əhatə edir. Kiçik və orta biznesin inkişafı agentliyinin təşkilatçılığı, Zaqatala rayon icra hakimiyyətinin, sahibkarların və onlara xidmət göstərən müvafiq qurumların nümayəndələrinin iştirakı ilə KOB dostu rayonun biznes ictimaiyyətinə təqdim edilib. Agentliyin fəaliyyət istiqamətləri və KOB dostu mexanizmi barədə iştirakçılara məlumat verilib. KOB dostluq şəbəkəsi bütün regionlarımızdan təmsil olunacaq və hesab edirəm ki, sahibkarlar tərəfindən rəğbətlə qarşılanır və əsas vəzifəsi ondan ibarətdir ki, daimi sahibkarların ünsiyyətdə olsun, onların problemlərini yerində həll etsin, onların təkliflərini dinləsin və əsas ümumiyyətcə, nəinki KOB dostluq şəbəkəsinin, ümumiyyətcə KOBYA-nın fəaliyyəti sahibkarlara qarşı əsassız yoxlamaların qarşısının alınmasıdır və müxtəlif yerlərdən olan problemlərin araşdırılmasıdır və hesab edirəm ki, biz müxtəlif dövlət orqanları ilə düzgün ünsiyyət qurduqda sahibkarların problemləri yerində həll etmiş oluruq və onlar bu problemləri heç nədən çəkinmədən bizə söyləyə bilirlər.